Bəli, beləliklə, hadisələrin xronologiyasına bir daha nəzər salaq. Aprelin 2-si bütün cəbhəyanı mövqələrimiz, iriçaplı silahlar, minatanlar, qumaratan və artilleriya qurğularından intensiv atəşə tutuldu. Eyni vaxtda qoşunların təmas xəttinə yaxın mülki əhalinin kompakt yaşadığı bir sıra yaşayış məntəqələri də düşmən atəşinə məruz qaldı. Bunun nəticəsində mülki əhali arasında ölən və yaralananlar var. Təxribatın qarşısının alınması, mülki əhalinin təhlükəsizliyinin təmin olunması məqsədi ilə silahlı qüvvələrimizin komandanlığı tərəfindən Ağdərə, Tərtər, Ağdam və Xocavənd Füzuli istiqamətində cavab tədbirlərinin keçirilməsi barədə qərar qəbul edildi. Qısa müddətdə həyata keçirilən sürətli əksəmlə zamanı erməni birləşmələrinin uzun illərdən bəri mühəndis istehkam baxımından möhkəmləndirdiyi birinci müdafiə xətti cəbhənin bəzi istiqamətlərində yarılıb, strateji əhəmiyyətə malik bir neçə yüksəklik və yaşayış məntəqələri düşməndən tam azad olunub. Goranboy rayonu və Naftalan şəhərinə təhlükə yarada biləcək Talış kəndi ətrafındakı yüksəkliklər, eləcə də Seysulan məntəqəsi düşmən qüvvələrindən tam təmizlənib. Horadiz şəhərinin düşmən təhlükəsindən qorunması məqsədi ilə Füzuli rayonu istiqamətində yerləşən geniş ərazini nəzarətdə saxlamağa imkan verən strateji əhəmiyyətli Lələtəpə adlandırılan yüksəklik də bölmələrimizin nəzarətinə keçib. Hazırda həmin yüksəkliklər və yeni müdafiə xətti boyu müvafiq gücləndirmə tədbirləri həyata keçirilir, yeni səngərlər qazılır və mövqelərdə möhkəmləndirmə işləri aparılır. Döyüşlərdə ermənilərə məxsus 6 ədəd tank, 15 ədəd artilleriya qurğusu və möhkəmləndirilmiş mühəndis qurğuları məhv edilib. O cümlədən 100-dən çox hərbi qulluqçusu ölüb və yaralanıb. Düşmənlə döyüşlərdə silahlı qüvvələrimizin 12 hərbi qulluqçusu şəhid olub. Erməni mövqələrinə aviasiya zərbələri zamanı əməliyyata cəlb olunan bir ədəd Mi-24 helikopteri düşmən tərəfindən vurulub və bir ədəd tank mina partlayışı zamanı sıradan çıxıb. Müdafiə Nazirliyinin rəhbərliyi düşmənlə döyüşlərdə şəhid olan hərbi qulluqçuların yaxınlarına və ailələrinə dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Müdafiə Naziri döyüşlərdə iştirak edən şəxsi heyətin döyüş qabiliyyətini, hərbi təcrübəsini və döyüş ruhunu yüksək qiymətləndirib. Müdafiə Nazirliyi bildirir ki, atəşkəs rejimi haqqında razılaşmanın Ermənistan tərəfindən pozulması təkrarən baş verərsə, düşmənə vurulacaq zərbələr daha ağır və sarsıdıcı olacaq. Bəli, daha ağır və sarsıdıcı zərbələr vuracaq. Azərbaycan tərəfi dövlət rəhbərliyi, xarici işlər, müdafiə nazirlikləri səviyyəsində dəfələrlə bəyan etmişdi ki, düşmənin istənilən təxribatının qarşısı dərhal alınacaq. Ermənistan ordusu nə qədər atəşkəsi pozmağa davam edəcəksə, nə qədər yaşayış məntəqələrimizi dinc sakinləri atəşə tutacaqsa, ona daha çox və daha iri çaplı üstün silahlarla cavab zərbələri endiriləcək. Azərbaycan dəfələrlə bəyan etmişdir ki, qoşunların təmas xəttində və Ermənistan-Azərbaycan sərhədi boyunca insidentlərin yaranması, vəziyyətin gərginləşməsinin əsas səbəbi Ermənistanın işğalçı qoşunların işğal alınmış Azərbaycan ərazilərində mövcudluğudur. Bu qoşunlar oradan çıxarılmayınca bu kimi insidentlər və regional sülh və təhlükəsizlik üçün təhdid yaradan bu kimi eskalasiya halları baş verəcəkdir. Ona görə də beynəlxalq ictimaiyyət qəti şəkildə BMT Təhlükəsizlik Şurasının qətnamələrinə uyğun olaraq Azərbaycan işğal olunmuş bütün ərazilərindən Ermənistan qoşunlarının çıxarılmasını tələb etməlidir. Əks təqdirdə işğalçı və təcavüzkar dövlət kimi bütün məsuliyyət Ermənistanın üzərinə düşür. Axı biz demişdik, dönə-dönə demişdik. Bu da inanmayanlara sübut. Azərbaycan ordusu strateji əhəmiyyətə malik bir neçə yüksəklik və yaşayış məntəqələrini düşməndən tam azad etdi. Bu situasiya üçün Azərbaycan xalqının yaxşı bir atalar sözü var. Özgənin atına minən tez düşər. Ermənilər özləri də yaxşı bilirlər ki, gec-tez işğal etdikləri Azərbaycan torpaqlarından əl çəkməlidirlər. Zor ya xoş. Axı nə qədər araba kölgəsində yatıb elə biləcəklər öz kölgələridir. Araba demişkən, Rusiyanın məsələyə dərhal və ən yüksək səviyyələrdə müdaxiləsi gözdən qaçmadı. Prezident Vladimir Putin münaqişə tərəflərini dərhal atəşi dayandırmağa və təmkinli olmağa çağırdı. Öz növbəsində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycanlı və erməni həmkarları ilə danışığı zamanı Dağlıq Qarabağda vəziyyətə təsir etməyə və zorakılığı dayandırmağa çağırıb. Müdafiə Naziri Sergey Şoygu da Azərbaycanlı və Ermənistanlı həmkarları ilə Dağlıq Qarabağ münaqişəsi zonasında vəziyyətin sabitləşdirilməsi üzrə tədbirləri müzakirə edib. ATƏT-in Minsk qrupu həmsədrləri James Wallick, Pierre Andriu və Igor Popov təmas xəttində baş verən son gərginliklə bağlı birgə bəyanat yayıblar. Həmsədrlər təmas xəttində və Ermənistan-Azərbaycan sərhədində atəşkəs rejiminin geniş miqyasda pozulması ilə bağlı dərin narahatlıqlarını ifadə ediblər. Biz gücdən istifadəni sərt şəkildə pisləyirik və mülki insanlar daxil olmaqla insan itkilərinə görə təəssüflənirik. Münaqişənin sülh yolu ilə həllinə alternativ yoxdur. Bəyanatda belə deyilir. Maraqlıdır ki, Ermənistan ordusunun Azərbaycan torpaqlarında
torpaqlarından qeyd şərtsiz çıxarılması ilə bağlı hələ 1993-cü ildə qəbul etdiyi qətnamələrin yerinə yetirilmədiyinə görə 23 ildə ağzına su alıb duran BMT də bu situasiyada danışmağı sanki özünə borc bildi. Baş katib Pan Ki-moon Dağlıq Qarabağ münaqişəsinin tərəflərini hərbi əməliyyatlara dərhal son qoymağa, atəşkəs rejiminə əməl etməyə və gərginliyin aradan qalxması üçün təcili tədbirlər görməyə çağırıb. Qonşu İran da xitab kimi tərəflər sözündən istifadə edib. İslam Respublikasının Xarici İşlər Nazirliyinin mətbuat katibi Cabir Ənsari ölkəsinin iki yaxın qonşusunun münaqişə vəziyyətində olmasından ciddi narahat olduğunu deyib. İran prezidentinin siyasi işlər üzrə müavini Həmid Əbdültalibi isə bildirib ki, münaqişə Azərbaycan Respublikasının ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Dövlət katibi John Kerry'nin sözlərinə görə ABŞ da Dağlıq Qarabağ münaqişəsi zonasında atəşkəsin pozulmasını qətiyyətlə pisləyir və tərəfləri təmkinli olmağa çağırır. Çünki münaqişənin hərbi həlli yoxdur. Bütün tərəfləri təmkin nümayiş etdirməyə və atəşkəs rejiminə əməl etməyə çağırıram. Bu da Minsk qrupunun daha bir həmsədri Fransanın prezidenti François Hollande'ın açıqlaması. Bəli, tərəfləri gözdən pərdə asmaq üçün məhz bu kəlmədən istifadə olunmalıdır. Əslində isə tərəfləri sakitliyə çağıranların özləri hansı tərəfin dinc oturmadığını çox yaxşı bilirlər. Təəssüf ki, bu məsələyə münasibətdə biz Kirlin standartı nümunələrini gördük. Bir sıra dövlətlər və bir sıra beynəlxalq təşkilatlar hər iki tərəfi atəşkəsi dayandırmağa çağırdılar. Amma yaddan çıxarıldı ki, söhbət Azərbaycan öz ərazi bütövlüyünün təmin edilməsinə gəlir. Elə də isə niyə həmin dövlətlər Suriyaya və IŞİD-ə hərbi əməliyyatları dayandırmaq çağırışı ilə müraciət etməsinlər? Və Azərbaycan öz ərazisində istədiyi hərbi əməliyyat keçirməyə hüququ var. Bununla belə bir sıra dövlətlər Azərbaycanla yanaşı olduqlarını bir daha nümayiş etdirdilər və Ermənistandan Azərbaycan ərazi bütövlüyünə hörmətlə yanaşmağı tələb etdilər. Gərginliyin eskalasiyası kimin kim olduğunu bir daha açıq aydın göstərdi. Göstərdi ki, dost kimdir, düşmən kim. Türkiyə, Pakistan, Belarus Azərbaycana dəstək göstərdi. Pakistan Müdafiə Nazirliyinin Pakistan Defense səhifəsində Pakistan xalqı Ermənistanla münaqişədə Azərbaycan xalqını dəstəkləyir, Dağlıq Qarabağ Azərbaycanındır başlıqlı paylaşım edib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Prezident İlham Əliyevlə telefon söhbətində Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttində baş vermiş hadisələrlə bağlı dəstəyini və həmrəyliyini ifadə edib. Türkiyə xalqının hər zaman Azərbaycan xalqının yanında olduğunu bildirib. Qardaş ölkənin baş naziri Əhməd Davudoğlu dövlətimizin başçısı ilə telefon əlaqəsində Ermənistan təxribatının qarşısının alınması ilə əlaqədar təbriklərini çatdırıb və öz dəstəyini ifadə edib. ATƏT-in Minsk qrupunun üzvü olaraq Türkiyə Azərbaycanın ərazi bütövlüyü və suverenliyi çərçivəsində Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində səyləri dəstəkləyir. Bu açıqlamanı isə Türkiyənin Xarici İşlər Nazirliyi yayıb. Milli Müdafiə Naziri İsmət Yılmaz və Baş Qərargah rəisi Ordu Generalı Hulusi Akar isə Müdafiə Naziri Zakir Həsənovla Azərbaycanın işğal olunmuş ərazilərində baş vermiş hadisələri və burada yaranmış vəziyyəti telefon vasitəsilə müzakirə ediblər. Danışıqlar zamanı Türkiyə tərəfi Azərbaycanın tam haqlı mövqedə olduğunu bir daha vurğulayıb və Azərbaycana dəstək olduğunu qətiyyətlə ifadə edib. Cəbhədəki son hadisələrlə bağlı narahatlığını Belarus prezidenti Aleksandr Lukaşenko da ifadə edib. Azərbaycanlı həmkarı ilə telefon əlaqəsi saxlayan Belarus prezidenti Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttində baş vermiş son hadisələrlə bağlı narahatlığını bildirib. Bu məqamda qeyd etmək yerinə düşər ki, Belarus Ermənistanın məsələyə cəlb etmək istədiyi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Təmas xəttində vəziyyətin gərginləşməsi ilə əlaqədar daha bir açıqlama Böyük Britaniya-Azərbaycan parlamentlərarası dostluq qrupunun sədri müavini Lord Kilcullen-dən gəlib. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var ki, onlar Ermənistanı işğal olunmuş Azərbaycan ərazilərindən çıxmağa çağırır və bu qətnamələrin həyata keçirilməsinə məhəl qoyulmayıb. Bunun nəticəsində Ermənistan tərəfindən cəbhə xəttində ciddi gərginlik yaradılıb və təxribat baş verib deyə Britaniyalı deputat qeyd edib. Fransalı senator Natali Gulli Azərbaycana qarşı erməni təcavüzünü pisləyərək BMT Təhlükəsizlik Şurasının təcili iclasının keçirilməsinə çağırıb. Deputat Minsk qrupunun həmsədrlərinin münaqişəyə kifayət qədər diqqət yetirmədiyinə görə çox təəssüfləndiyini deyib. Almaniya Bundestagının deputatı Mark Hauptmann da Azərbaycan-Ermənistan qoşunlarının təmas xəttində baş vermiş son hadisələrlə bağlı bəyanat verib. Bəyanatda bildirilir ki, Ermənistan silahlı qüvvələrinin Dağlıq Qarabağ bölgəsindən çıxarılması prosesi çox gecikdirilib. Bu, azərbaycanlı məcburi köçkünlərin təhlükəsiz şəraitdə doğma torpaqlarına qayıtmaları üçün zəruridir. Ermənilər bu iri miqyaslı təxribatı ABŞ-da nüvə təhlükəsizliyi sammitinin keçirildiyi vaxtda törətdilər.
bilər. Olmayan sammit çərçivəsində ABŞ rəhbərliyinin Azərbaycanın ərazi bütövlüyünə tam dəstək ifadə etməsi, Azərbaycan prezidentinin bəzilərinin imtina etdiyi toplantıda yüksək səviyyədə iştirakı kimdəsə qıcıq yaratdı. Neyse bilirim ki, Ermənistan cənab prezidentin Amerikaya çox uğurlu səfərini həzm edə bilmədilər. Və ümumən Ermənistan daxilində bugün Sarkisyan özünə çox güclü müxalifət var. Diqqəti əsas məsələlərdən kənara yönəltmək üçün növbəti dəfə cəbhə xəttində provokasiya getdilər. Aydın məsələdir ki, Azərbaycan silahlı qüvvələri onun cavabını verdi, əks hücuma keçdi və Azərbaycan üçün əhəmiyyətli olan bir neçə yüksəkliyi ələ keçirdi. Və bunun özü Azərbaycan ordusunun hazırlığını və yüksək döyüş əhval ruhiyyəsini göstərir. Hansını ki, Ermənistan silahlı qüvvələri haqqında danışmağa dəyməz. Ermənistanda böyük qorxu var. Nəinki işğal edilmiş torpaqlarda, Yerevanın özündə bugün gərginlik yaşanır. Əhali ölkədən qaçır. Hətta Prezident Serj Sarkisyanın keçirdiyi Təhlükəsizlik Şurasının iclasından görüntülərdə Ermənistan rəhbərliyinin bir qorxu təlaş içində olduğu göstərir. Bu da təbiidir. Özgə torpağına göz dikənin, əli günahsız insanların qanına bulaşanların aqibəti elə belə də olmalıdır.